Fransa prezidenti Emmanuel Macron ölkəsinin Ruanda soyqırımını dayandıra bilməməsinə görə üzr istəyəcək. APA Politico-ya istinadən xəbər verir ki, bu barədə Fransa mətbuatı məlumat yayıb. Bildirilib ki, bazar günü sosial mediada yayımlanacaq video mesajında Macron etiraf edəcək ki, Qərb və Afrika müttəfiqləri ilə soyqırımı dayandıra biləcək Fransanın buna iradəsi yox idi. Qeyd edək ki, bu həftənin sonu 1994-cü ilin aprel-iyun aylarında Hutu hökumətinin əmri ilə Hutu silahlıları tərəfindən əsasən Tutsi etnik azlığının nümayəndələri olan təxminən 800 min insanın kütləvi şəkildə qətlə yetirildiyi Ruanda soyqırımından 30 il keçir. Macron Ruandanın paytaxtı Kigali'də soyqırımın il dönümü ilə bağlı keçirilən mərasimə dəvət edilsə də iştirak etməyəcək. Mərasimdə Fransanın xarici işlər naziri Stéphane Séjourné və soyqırımdan xilas olmuş Fransanın Ruanda əsilli dəniz məsələləri üzrə dövlət katibi Hervé Berville təmsil edəcək. Xatırladaq ki, soyqırımı Fransa və Ruanda arasında gərginlik mənbəyi olub. Ruanda hökumətinin sifarişi ilə hazırlanmış və 2021-ci ildə dərc edilmiş hesabatda Fransanın 1990-cı illərdə Ruanda rejimi ünə verdiyi dəstəklə qan tökülməsinə imkan verməkdə aparıcı rol oynadığı qeyd olunub. Hesabatdan sonra prezident Macron qurbanların xatirəsinə həsr olunmuş Kigali soyqırımı memorialını ziyarət edib və çıxışında Fransanın məsuliyyətini etiraf etsə də, lakin rəsmi şəkildə üzr istəməyib və ölkəsinin bu zorakılığın törədilməsində şərik olmadığına təkid edib.